İstanbul'da kiliseyə hücum edənlər saxlanıldı. Türkiyənin Daxili İşlər Naziri onların kim olduğunu açıqladı. İrəliyən dəqiqələrdə bu və digər xəbərlər barədə daha ətraflı məlumat verəcəyik. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Günün növbəti xəbər buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Əvvəlcə başlayaq anonslardan. Ermənistandan Azərbaycana gözlənilməz təklif. Başnazir Nikol Paşinyan Bakıdan nə istəyib? Separatçı milyarder Ruben Vardanyan həbsindən apellyasiya şikayeti verdi. Məhkəm onun barəsində hansı qərara gəldi? Abşeronda əl qumbaraları və partladıcılar aşkarlandı. Fövqəladə Hallar Nazirliyinin çevik qrupu əraziyə cəlb olundu. Anonslarımızı izlədiyi indi isə daha ətraflı. Füzuli şəhərinə növbəti köç kervanı yola salınıb. Respublikanın müxtəlif ərazilərində yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikillər və inzibati binalardan müvəqqəti məskunlaşan ailələrdən ibarət növbəti köç kervanı yanvarın 29-unda Bakı şəhərinin Qaradağ rayonundan yola salınıb. Bu mərhələdə Füzuli şəhərinə daha 27 ailə, yəni 115 nəfər köçürülüb. Xatırladaq ki, indiyədə Füzuli şəhərinə 527 ailə olmaqla ümumilikdə 1969 nəfərin daimi məskunlaşması təmin edilib. Ermənistan rəhbərliyi Azərbaycana gözlənilməz təklif irəli sürüb. Belə ki, Başnazir Nikol Paşinyan ordu gününə həsr olunan çıxışında sülh müqaviləsinin imzalanması prosesi gecikdiyi halda hücum etməmək haqqında pakt imzalamağı təklif edib. Ermənistan Azərbaycana sülh müqaviləsinin imzalanması prosesi gecikdiyi halda hücum etməmək haqqında pakt imzalamağı təklif edib. Bunu Ermənistanın başnaziri Nikol Paşinyan ordu gününə həsr olunan çıxışında deyib. Biz Azərbaycana silahlara qarşılıqlı nəzarət mexanizmini tətbiq etməyi təklif etdik. Həmçinin sülh müqaviləsinin imzalanmasının gözlənildiyindən daha çox vaxt aparacağı halda hücum etməmək haqqında pakt imzalamaq təklif olunub, deyə Paşinyan bildirib. O qeyd edib ki, Ermənistan sülh gündəminə sadiqdir və bundan dönməyəcək. Paşinyan həmçinin bildirib ki, Ermənistan müdafiə sahəsində əlaqələri şaxələndirməyə ehtiyac duyur və bu istiqamətdə irəliləyir. Onun sözlərinə görə müdafiə və təhlükəsizlik sistemləri ilə bağlı köklü inanclar faciəli nəticələrə gətirib çıxardı. Ermənistanın müdafiə əlaqələrini şaxələndirməkdən başqa variantı yoxdur və biz müasir silahların əldə edilməsi yolu ilə gedirik. Silahların alınması üçün çox milyardlı müqavilələr bağlamışıq, deyə Paşinyan qeyd edib. Erməni başnazir ölkəsində gənclərin ordudan yayındığını etiraf edib. Onun sözlərinə görə hərbi yaşda olan vətəndaşların yarısından az hissəsi orduya cəlb olunur. Bu deməkdir ki, ya bizim nəslin səhhətində ciddi problemlər var, ya da bu sahə korrupsiya üçün ən çiçəklənən mühit olaraq qalır. Tibb rəsmiləri, hərbiçilər və ictimaiyyət bu sahədə bir-biri ilə müttəfiqdir. Paşinyan həmçinin döyüşə hazır ehtiyat qüvvələrinin olmasının vacibliyini qeyd edib. Azərbaycan ərazisinə qeyri-qanuni gələrək özünü qondarma qurumun dırnaqarası dövlət naziri kimi təqdim edən və sentyabrın 27-sində Laçın dövlət sərhədinin buraxılış məntəqəsində saxlanılan Ruben Vardanyanın həbsindən verilən apellyasiya şikayəti təmin edilməyib. Dövlət Təhlükəsizliyi Xidmətində Ruben Vardanyanın barəsində cinayət işinin istintaqı davam edir. Bildirilib ki, separatçı milyarder kimi tanınan Ruben Vardanyan barəsində həbs qətimkan tədbirinin müddəti Səbail rayon məhkəməsi tərəfindən 4 ay müddətinə uzadılıb. Həmin qərardan Ruben Vardanyanın müdafiəçisi tərəfindən apellyasiya şikayəti verilib. Bakı Apellyasiya Məhkəməsində keçirilən proses nəticəsində məhkəmənin qərarı elan edilib. Qərara əsasən apellyasiya şikayəti təmin edilməyib və Ruben Vardanyan barəsində həbs müddətinin uzadılması ilə bağlı birinci instansiya məhkəməsinin qərarı qüvvəsində saxlanılıb. Erməni diaspora Gürcüstanda uğursuzluğa düçar olub. Belə ki, onların Qarabağda özünü buraxmış qondarma qurma dəstəyi aksiyası baş tutmayıb. Buna səbəb isə aksiya çağırışına yerli erməni icmasının reaksiya verməməsidir. Gürcüstandakı erməni diasporunun Qarabağda özünü buraxmış qondarma quruma dəstək aksiyası baş tutmayıb. Belə ki, təşkilatçıların Avropa İttifaqının Tbilisi-dəki nümayəndəliyinin qarşısında aksiya çağırışına yerli erməni icması reaksiya verməyib. Nəticədə nümayəndəliyin qarşısına yalnız təşkilatçılar toplanıblar. 10-15 nəfərli aksiyacı separatçı şüarlar səsləndirdikdən sonra ərazini tərk edib. Aksiya zamanı hər hansı insident qeydə alınmayıb.
Türkiye'nin sabiq Xarici İşler Naziri, parlamentin NATO'daki nümayəndə heyətinin rəhbəri Mövlud Çavuşoğlu rəsmi sosial media hesabında Azərbaycanla bağlı paylaşım edib. Daha etraflı sıradakı sujetdə. Bir millet olarak Azerbaycan'ın hüquqlarını müdafiye eləmək boynumuzun borcudur. Bunu Türkiye'nin keçmiş Xarici İşler Naziri, parlamentin NATO'daki nümayəndə heyətinin rəhbəri Mövlud Çavuşoğlu X-Sosial şəbəkəsindəki hesabında yazıb. Can Azerbaycan'a canımız fəda, deyə Çavuşoğlu qeyd edib. Xatırladaq ki, Çavuşoğlu daha əvvəl Avropa Şurası Parlament Assambleyasının Azerbaycan'a karşı qərarını qeyri-obyektiv və qeyri-konstruktiv adlandırıb. İstanbul'un Santa Maria kilsəsində baş verən hadisə ilə bağlı saxlanılanlar var. Türkiye'nin Daxili İşlər Naziri Ali Yerlikaya insidentlə bağlı açıklama verib. Baş verən hadisəyə görə məsuliyyəti kim daşıyır? Sıradakı sujetdən biləcəksiniz. İŞİD terror təşkilatı Türkiye'nin İstanbul şəhərində yerleşen Santa Maria kilsəsində baş verən silahlı insidentə görə məsuliyyəti öz üzərinə götürüb. Bu barədə terrorçular bəyanat yayıb. Qeyd edək ki, Santa Maria kilsəsinə silahlı hücum edən hər iki şübhəli saxlanılıb. Türkiye'nin Daxili İşlər Naziri Ali Yerlikaya bildirib ki, hər iki şəxs IŞİD üzvüdür. Nazir həmçinin qeyd edib ki, kilsədə baş verən silahlı insidentlə bağlı 50-yə yaxın şəxs saxlanılıb. Belirlenen adresi yapılan baskında cinayet zanlısı her iki şahıs da yakalandı. Zanlıların her ikisinin de yabancı uyruklu olduğunu ifade etmek istiyorum. Biri Tacikistanlı, diğeri Rusyalı olan bu iki yabancı uyruklu DAEŞ'te olduklarını değerlendiriyoruz. Olayın üzerinden 12 saat bile geçmeden her iki katil zanlısını yakalayan İstanbul Emniyetimize, kahraman polislerimize teşekkür ediyorum. Qeyd edək ki, hadisə yanvarın 28-də İstanbuldakı Santa Maria kilsəsində bazar ibadəti zamanı baş verib. Maskalı iki şəxs tərəfindən açılan ateşdən sonra kilsədə işləyən 52 yaşlı Türkiyə vətəndaşı dünyasını dəyişib. Devam edirik. Almanya kansleri Ukrayna'ya yardımı gücləndirmeye çağırıb. Olaf Scholz Berlin'in hazırda Kiev ve bütün Avropa ülkelerinin ümumi hərbi yardımının yarıdan çoxunu vermesini kabul edilmez olduğunu vurgulayıb. Avropa İttifaqına üzv dövlətlər və digər ölkələr Ukraynaya daha çox yardım etməlidir. Çünki Almanya bu cür ağır yükü tək başına daşıya bilməz. Bu sözləri Almanya kansleri Olaf Scholz deyib. O bildirib ki, Ukraynaya göndərilən yardımların ümumi həcmində Almanyanın payı həddindən çoxdur. Bu isə ədalətli deyil. Bizim tövbəmiz olmalıdır. Amma başqa dövlətlər də bunu etməyə maraqlı olmalıdırlar, deyə Scholz bildirib. Kansler Avropa İttifaqının 1 fevralda keçiriləcək samitində Kiyevə yardım göstərməklə bağlı yükün bölüşdürülməsi məsələsini qaldıracağını bildirib. Ukraynada münaqişədə həlledici məqam artıq çatıb. Burada hər kəsin payı eyni səviyyədə olmalıdır, deyə Almanya kansleri əlavə edib. Scholz xatırladıb ki, Berlin 2024-cü ildə Ukraynaya dəstək üçün 7 milyard avrodan çox vəsait ayıracaq ki, bu da Avropa İttifaqı ölkələrinin bütün yardımlarının yarısından çoxunu təşkil edəcək. Onun sözlərinə görə, əgər Rusiya Avropa dövlətlərinin Kiyevin daima yanında olduğu mesajını alsa, sülh o zaman tez olacaq. Amerika Birleşmiş Ştatlarının İordaniyadakı hərbi bazası PUA hücumuna məruz qalıb. Nəticədə 3 Amerikalı əsgər ölüb, 20-yə yaxın hərbçi yaralanıb. İordaniyada yerləşən Amerika Birleşmiş Ştatlarının hərbi bazası pilotsuz uçuş aparatı ilə hücuma məruz qalıb. Bununla bağlı Birleşmiş Ştatlar Mərkəzi Komandanlığı məlumat yayıb. Hücum nəticəsində 3 Amerikalı əsgər ölüb, 25 əsgər yaralanıb. Amerika Birleşmiş Ştatlarının hərbi bazası Suriya ilə sərhəd yaxınlığında yerləşir. Hadisə ilə bağlı Ağ Ev rəhbəri Joe Biden yazılı bəyanat verib. Qeyd olunub ki, Vaşinqton İranın dəstəklədiyi qrupları İordaniyada Birleşmiş Ştatlar qüvvələrinə qarşı 3 hərbiçinin ölümü ilə nəticələnən hücuma görə məsuliyyətə cəlb edəcək. Məlumat üçün bildirək ki, İordaniya hökumətinin sözcüsü və rabitə naziri ABŞ prezidenti Joseph Bidenın krallıq ərazisində Amerika qüvvələrinə hücum edildiyi barədə bəyanatını təqzib edib.
Nazir bildirib ki, hücuma məruz qalan Amerika hərbi bazası İordaniya sərhədlərindən kənarda yerləşir. Böyük Britaniyanın Bristol şəhərində 15 və 16 yaşlı iki yeniyetmə silahlı hücumun qurbanı olub. Hadisəni törədən şəxslər avtomobillə hadisə yerindən qaçıblar. Gələn polis zərər çəkənlərə ilkin tibbi yardım göstərsə də onlar aldığı xəsarətlərdən xəstəxanada keçiniblər. Verilən məlumata görə polis daha sonra iki şübhəli şəxsi saxlayıb. Onların 44 yaşlı kişi və 15 yaşlı yeniyetmə olduğu üzə çıxıb. Davam edirik. Cəlilabadda körpə oğlan uşağı vəfat edib. Hadisə ilə bağlı təbib açıqlama verib. Məlumat üçün onda bildirək ki, faktla bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır. Təbib Cəlilabad rayonunda ölən körpə ilə bağlı açıqlama yayıb bildirilir ki, 2024-cü il yanvarın 27-sində rayonun Günəşli kənd sakini 2023-cü il təvəllüdlü körpə ağır vəziyyətdə Cəlilabad rayon mərkəzi xəstəxanasına aparılıb. Reanimasiya şöbəsinə yerləşdirilən körpəyə dəqiqləşdirilməmiş pnevmoniya diaqnozu qoyulub. Zəruri tibbi xidmət göstərilib. Həkimlərin səylərinə baxmayaraq, yanvarın 28-ci saat 19:40 radələrində ölüm qeydə alınıb. Qeyd edək ki, ilkin məlumata görə körpə qızılcadan dünyasını dəyişib. Və sonda Abşeronda əl qumbaraları və partlatıcılar tapılıb. Belə ki, Fövqəladə Hallar Nazirliyinə rayonun Fatmayı kəndində hərbi sursatın aşkarlanması barədə məlumat daxil olub. Qurumun xüsusi riskli xilas etmə xidmətini minalardan təmizləmə üzrə çevik qrupu hadisə yerinə cəlb edilib. Baxış zamanı aşkar edilən sursatların döyüş tədbiqinə yararlı 2 ədəd F1 əl qumbarası və 2 ədəd UZRGM partladıcısı olduğu müəyyən edilib. Sursatlar mütəxəssislər tərəfindən zərərsizləşdirilməsi üçün ərazidən götürülərək kənarlaşdırılıb. Hələlik sizə çatdıracaqlarımız bunlar idi. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace P2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda Sisinet'de, KTV'de ve Aztelekom'da 10. Connect TV'də 2. KTV'de analog yayımında 12. rəqəmsal yayımda isə 22. kanalda. Ailə TV'de isə IP yayımda 8. rəqəmsal yayımda 17. Analog yayımda isə 31. kanalda bizə baxa bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun, sağlıqla qalın.